Martın 16-sı 2017-də Mehriban xanım mənə öv verdi, sevindirdi. Bu əziz gündə yeni ildə mən bayram keçirə bilmirəm. Mənə bu ömrü sənətim vermirlər. Mən xahiş edirəm bütün jurnalistlərdən, Azərbaycanda bütün jurnalistlərdən xahiş edirəm ki, mənim bu işimlə maraqlansın. Övür sənətim vermirlər. Uşaqlarımı qeydiyyatə sala bilmirəm. Sosial yardım ala bilmirəm. Ay hörmətli jurnalistlər. Ay belə halalla işləyən jurnalistlər. Mən pullu jurnalistlərə səsimi yaymıram. Mən doğrudan da halal zəhmət işləyən jurnalistlərə, maaşa baxan jurnalistlərə, qriyyətli jurnalistlərə səsimi yollayıram ki, xahiş edirəm, mənim bu danışığımı, videomu Mehriban xanıma, prezidentə, medialara vurarsınız ki, görəsiniz ki, mənim uşaqlarım sosial yardım ala bilmir, sənətimi ala bilmirəm ömrün, oğlumun da böyüyənin biri təkdir, övü də yaxşı remont eləmiblər, yer, beton, hamam it günündə, sənət də yoxdur, havada qalmışam, qeydiyyata girə bilmirəm, uşaqlara sosial yardım ala bilmirəm. Xahiş edirəm, hörmətli jurnalistlərdən, çox xahiş edirəm, mənim səsim hörmətli Mehriban xanıma çatdırasınız. Çox sağ ol, çox sağ ol, qurban olaram sənin əllər və yazan əllər və Allah sənə can sağlı versin. O uşaqların suvabı düşsənə, görüm indi baxsala, görüm bir köməklik olacaq. Ancaq sənə bir dənə söyləyim, mən indi, sən indi məhdudun, gör haçan da məhdudun. Ancaq dünən icra hakimiyyətinin, Suraxanın icra hakimiyyətinin şöbə müdürü gəlmişdi, Mehman müəllim. Mənə yalvar, dedi, bəsdir, dedi, medialara yaydın, jurnalistlərdir, səndən xahişəm yazma yenə, Allaha andırsın. Bax, dünən gəldi. Bu balkonum, çöl tərəfi balkonum yoxdur, blok tərəfi. Oranı deməli, bütün jekrarın müdürü Maiş müəllim var, Maiş müəllim. Onu da çağırdılar. Gəldi indi balkonun qapısını zadını usta çağırdı, ölçdü, dibinə 250 manat verdi, plastik elədi. Pəncərə ilə qapını plastik, 250 manat verdi. Sonra gəldilər, hamamı ölçdülər, kvadrat, neçə kvadrat kafili gedir, bax, onu ölçdülər. Bir də tualetin. Sonra dedim, mənə polu düzəldin, dedilər, daha bizi elə yükləmədi, bizim büdcəmizdə pul yox. Dedim, bilmirəm, Mehriban xanım bilir. Dedim, bunu Mehriban xanım verib. Dedim, siz nə tədirsiniz büdcəmdə pul? Bunu Mehriban xanım verib. Mənə atayam mən. Uşaqlarımı atmamışam yetimxanaya. Televizorla çıxmışam, köldə yaşamışam, orada burada saxlamışam. Bunu Mehriban xanım 2017-nin martın 16-sı verib mənə bunu, dedim. Ölün sənəti yox, zadı yox. Dedim, mən qanunumu tələbim, Mehriban xanımın xəbəri yoxdur. Ona görə də Mehriban xanım tapşırıb. Ömür boyu uşaqlarımla dua çək. Kafirləri bab yün gətirdilər. Allah sənin köməyin olsa, Allah səni mümbudaq eləsin. Özün də istəyirsən, zəng elə, şöbə müdürüdür. Deməli, Suraxanı rayonun icra başçısının şöbə müdürü Mehman müəllimdir. Öp sana baxır, mən verdiyi öp tərəfə baxır. O gəlmişdi, yalvardı mənə sənə qurban, bəs də bu medialara dedin, zadələr, jurnalistlərə dedin, bəs. Dedim, mən qanunumu tələbim, Mehriban xanımın xəbəri yoxdur, ona görə də Mehriban xanım tapşırıb. Dedim, Mehman müəllim, öyü də verəndə açarı siz vermişsiniz mənə. Ona görə xahişəm remont edin, düz başlayalar remont edin, pol yox, heç nə yox, sənət yox övün, uşaqlara sosial yardım ala bilmirəm. Sizə də deyib baxmışsınız, videoza da harada baxmışsınız, nə eləmişsiniz, xahişəm kömək edirəm, bay elə. İstəsən o nömrə ilə əlaqə saxla özündə, daha sənə qurban, başıma dönərəm sənin. Sonra sənə o şikəstəyə göndərdimi videonu, əgər oraya gedmək istəsən, mənə bir gün qabaq deyinə, hardisən görüşək, mən sənə aparım oranın yerini görsəm. İnanırsa and olsunlar, elə yerdədilər ki, düz çöllükdə 16 metrə zabur, 15 metrə zabur bağlı, 16 adamı atıblar ora, heç kim baxmır, qalıblar orada təkcən məliyə məliyə, mənə yalvardılar başa üstün, mənə tanıdılar, dilər Rasim ki, sən televizyə çıxmırsan, sən bir əzirəyirsən, xahiş edirəm, bizə bir el adam gəlsin, bizi çəksin, suaba deyir, bizə köməklik eləsin, biz qalmışıq burada, acından ölürük, bizə heç kim yoxdur, mesistra yox, həkim yox, paltar ala bilmirlər, şikəs adamlardır, paltar yuya bilmirlər, heç neyləri yoxdur, inansan, prosesə gedmək istəsən, mənə xəbər edin, mən oranı tanıyıram, səni sakitcənə ora aparım.